Haber verdiğimiz kimi İyulun 16'sında seher saat 05:45'ten başlayarak Azerbaycan-Ermənistan dövlət sərhəddinin Tovuz rayonu istiqamətində keçirilən aktiv döyüşlər zamanı şəhid olan Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət, hərbi qulluqçusu əsgər İsmailov Nazim Əfqan oğlu şəhid olub. Bir qaz xəbər verir ki, oğlunu son mənzilə yola salan şəhid anasının görüntüləri hər kəsi kövrəldib. Sosial şəbəkədə yayılan görüntülərdə hər kəs şəhidlərimizə rəhmət, ailəsinə səbir diləyiblər.